Sentyabrın 22-si saat 23:45-dən sentyabrın 23-ü saat 8:30-a qədər Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhəddinin Tovuzqala rayonunun Çınarlı, Basarkeçər rayonunun Yuxarı Şorca, Günəşli və Zərkənd yaşayış məntiqələri istiqamətlərində yerləşən mövqelərindən ordumuzun Tovuz rayonunun Kohanəbədi, Kəlbəcər rayonunun Keçtək və Barmaq binə Daşkəsən rayonunun Təzəkənd yaşayış məntiqələri istiqamətlərində yerləşən mövqelərin müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəş edib. Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb.